Bismillahirrahmanirrahim. Assalamu alaykum, hörmətli görmələr. İstiqlal günlük xəbərlərimizi görüşənlərin qarşılarımız. Mən Abdullah Yalğın. Proqramımızda vətənimiz Şərq Türkistan və dünya gün tərtibindəki ən mühim xəbərləri huzurunuza sunumuz. Qənəm sizə qıtanlar ekranımız olsun. Xitay Şərq Türkistanda xalqını atalmış cinayət yib uçu təməlləşkə məcburlamaqda. Şərq Türkistanda irqi qırğınçılıq cinayətini izchil kəng köləmlik davamlaşdırıyotqan Xitay atalmış qarar rəzil küçlərini yoqutuş hərəkəti namidə bastırışını küçəytiyotqan bolub, yıqında yana məxsus uqturuş tarqıtıp xalqını atalmış cinayət yib uçu bilan təminləşkə məcburlığan. Xitay təşviqat orqanı xalq torunun bu vaqtdagi xəbərində bildirilishçə, Ürümçi şəhərlik saqçı idarəsi 14 avqust məxsus uqturuş tarqıtıp atalmış qarar rəzil küçlərini yoqutuş hərəkətini texamo kengaytish üçün cəmiyyətin alaqadar məsələlər toğrusida yipuçi toplaydığanlığını bildirgan. Uqturuşda kişilərinin Ürümçi şəhərlik saqçı idarəsinin atalmış qarar rəzil küçlərini yoqutuş işxanasına telefon, xətçək yoki nəq meydandan paşqılısı boladığanlığı, məxsus paşqılış sandığı təsis qılınğanlığı, yipuçi paşqılığıçılarının mükafatlandığanlığı və şəxsi uçurlarının məxbi tutulduğanlığı uqturulğan. Xalq torunun bir gün burunqı yeni bir xəbərində saqçılarının bastırış hərəkətini tosalğısız icra qılışığı kapadətli qılış təkidlənən bolub, saqçılarının vəzifə icra qılış cəryanında tosqullıqqa, zoravallıq bilən taqabil turışqa, tökmət qılışqa uçurğanlığı dəva qılınğan. Şunlıqlı 2023 yıldan buyan Şərq Türkistandakı saqçılarğa alaqadar 681 dilonu təkşürüb bir tərəf qılıb, cəmi 385 saqçının namını aqlığanlığı hüquq qoğda sistemisini mükəmməlləşdirib, saqçılarının qanun icra qılış nüfuzini küçlü qoğduğanlığı haqqıda jar silingan. Atalmış Uyğur Abdunum rayonluq qarar rəzil küçlərini yoqutuş körüşü rəhbərlik qrupisi aldınqı ayda Ürümçidə məxsus yığın açqan bolub, yığında atalmış qarar rəzil küçlərini yoqutuşunu daimliq kürəş qatarıda çoğunqırlaşdırış təkidlənən idi. Xitay Şərq Türkistanda türlük vasitələr bilan xalqını bir-birini nazarat qilishqa məcburlaş, saqçılarının tosalğısız halda bastırış hərəkəti icra qilishiga kapadat qilish arqalıq qarar rəzil küçlərini yoqutuş, muqimliqni qoğdash degendek namlar astida sistemalıq irqi qırğınçılıq cinayətini davamlaşdırmaqda. Abdiqadir Damullamning şehit qilinganlığining 100 yillığı xatirlandi. 14 avgust Şərq Türkistan Ölümalar Birliki iz qaldırğan ölümalarımız namlı qərarlıq fəaliyyətində böyük islahatçı alim Abdiqadir Damullamning vəfatının 100 illiqini xatırladı. Fəaliyyətdə ustaz Muhammad Yusuf Qaracım Abdiqadir Damullamning hayatı və Şərq Türkistan xalqiga göstərgən təsiri haqqında Şərq Türkistan Ölümalar Birliki rəisi doktor Alimjan Bog'da Abdiqadir Damullamning cədidçilik hərəkəti və Şərq Türkistan siyasi sahəsiga göstərgən təsiri haqqında Ustaz Alimjan Sabirli Abdiqadir Damullamning ta'lim-tarbiya metodi va ma'rif sohasiga ko'rsatgan ta'siri haqida ayrim-ayrim to'xtaldi. Har qaysi davlatlarda yashayotgan Uyg'urlar ijtimoiy taratqularda marhum olimning shahid qilinganligining 100 yilligi munosabati bilan turli uchurlarni hambaharlab uni hurmat bilan yod etishdi. Abdiqadir Damullam degan nom bilan Uyg'ur xalqining qalb to'ridan o'rin olgan Sharq Turkiston tarixida alohida muhim o'rin tutadigan buyuk islohotchi olim Abdulqodir binni Abdulvaris Kashg'ari 1862 yili Otishning Mashhad yesida tug'ilgan bo'lib, bolalik va o'smirlik yillarini o'z yurtidagi maktablarda o'qish bilan o'tkazgan. Uningdan keyin Qashqar va Buxoro madraslarida ilm ta'sil qilgan. U Sharq Turkistonda xalqni ilm ma'rifat bilan oqartish, vatanni qutqizish, ma'rif sohasini isloh qilish yo'lida ilmini kuch-quvvat ini sarf qilgan va bu yo'lga hayotini otgan yetuk olim Abdiqodir Damullam 1924 yili 14 avgust xoinlar tomonidan shahid qilingan. Marhum hayot vaqtida uyg'urcha, arabcha ko'plagan asarlarni qoldirib ketgan bo'lib, Javahirul Iqon Abdiqodir Damullam asarlari, darsliklar qatorliq asarlari Muhojiratda avlod nashriyoti tomonidan nashr qilingan. Amerika İsrailiyəgə 20 milyard dollarlıq qoral setib berişini təsdiqlədi. Amerika hökuməti Qəzzəyə hücum qilishni davamlaşdırıyotqan İsrailiyəgə 20 milyard dollarlıqdan artıq qoral və oq doğru setişini təsdiqlədi. Amerika hökuməti Qəzzəyə hücum qilishni davamlaşdırıyotqan İsrailiyəgə 20 milyard dollarlıqdan artıq qoral və oq doğru setişini təsdiqlədi.
Türkiye Avaz Radyosu haberde bildirilişçe, Amerika Devlet Müdafiye Ministerliği karmakıdaki Müdafiye Bihaderlik ve Hemkarlık Organı bayanatı ilan kılıp, Taşkı İşler Ministerliği'nin İsrail'e neçi milyar dolarlık yeni kurallarını setip bir işini tasdiqlığanlıqını uxturdi. Bayanatı görüntülüşçe, setip bir iş tasdiqlanğan kurallar içide uruş ayruplarları, havadın havağı koyup berildiğen, başkurulduğan bombalar, tankı ve zembirek okları bilen herbi maşinler bar işken. Kıymeti 18 milyar 900 milyon dolarga yetidigan 50 tane F-151 A bilen 25 tane F-151 tipliq küreşçi ayruplan ve onlarının oqdorileri umumi setip berildigan korallar içide en çoğun ölüşünü təşkil qilidiken. Bu qetimki koral setip beriş planı yana 30 tane otur mesafelik havadın havağı koyup berildigan başkurulduğan bomba sistemisi bilen 32 mingdan artıq tankı oqi ve başka münasibetlik üskürlerini mi öz içige alidiken. 50 mingdan artıq zembirek oqi ve münasibetlik üskürlerinin setilişimi ayrım oral müsbetide tasdiqlangan. Umumi kıymeti 20 milyard 300 milyon dolarga yetidigan bu qetimki koral setip beriş planı uruş toxtuş mesafesi eniq bolmagan rayondaki ciddikilik küçü yuvatkan bir payette tasdiqlangan. Hamas söhbetke qatnaşmaydiganlığını bildirdi. Hamas siyasi bürosunun azası Suheyl El-Hindi Qatar'nın paytaxtı Doha'da bugün qaydı başılınışı kütülüvatkan uruş toxtu söhbetke qatnaşmaydiganlığını eytti. Türkiye Avaz Radyosu'nun haberde bildirilişçe Suheyl El-Hindi bu haqta elan kılgan bayanatıda Hamas Doha yaki Kahira'da kaydı başılınışı kütülüvatkan söhbetlerge qat'i qatnaşmaydı dedi. O yana Hamas 2. iyul murassacilerden Amerika Prezidenti Joe Biden'nin karışı ve Birleşken Devletler Teşkilatı Xavupslik Kengişinin kararıga asasen birdeklik hasıl kılınan meselelerge dair yolu koyuş planını oturgu koyuşini hem de İsrailiyanın bu planda çin turduğallıqını eniq vədi kılışını tələb kılıdı. Eğer bu şartlar hazırlansa kilişimini yolu koyuş mekanizmiga dahil buluşku tayarımız dedi. Amerika Prezidenti Joe Biden 31 May 3 basqıçlıq uruş toxtuş planını elan kılgan idi. Bu plan uzun müddetlik uruş toxtuş, İsrailiyanın Gazze'den bütünlüğe çekinişi, öz ara əsir ve tutkun almaştırış, öy makallardan ayrılıp kalan Palestinliklerinin Gazze'ye kayıtışıgı kabaletli kılış, insanperverlik yardım buyumlarının üzlüksüz ve yeterlik derecede yetküzüp birilişi Gazze'ni kayıt kuruş qatarlıqlarını öz içige alatdi. İsrailiya Başministeri Benjamin Netanyahu keyin əsir almaştırış söhbetige münasibetlik yeni şartlarını oturgu koygan. Şunun bilen bu plan toxtap kalgan idi. İgilinişçe bugün Doha'da kaydı başılınışı kütülüvatkan söhbetke Qatar Başministeri, Qoşumca Taşkı İşler Ministeri Şeyh Muhammed bin Abdurrahman Es-Sani, Amerika Merkezi Akhbarat İdarisi'nin başlığı William Burnes, Mısır İstihbarat İdarisi'nin başlığı Abbas Kamil ve Mossad başlığı David Barnia Qatarlıqlar qatnışıdıkken. Amerika Saudi Arabistan'a koygan koral embargosini bekar kıldı. Amerika Saudi Arabistan'a yürgüzüp kilovatkan hücum korallarını setip biriş embargosini bekar kılgallıqını elan kıldı. Amerika Taşkı İşler Ministerliği bayanatçısı Vedant Patil bayanatı elan kılıp, Saudi Arabistan devamlıq Amerika'nın muhim stratejilik hemrahi bolmaqta. Biz bu hemkarlıqını teximi küçeytiş üçün taqatsızlanıwatımız dedi. Patil bayanatıda koral setişinin başılınışı bilen birlikte Saudi Arabistan'a hava ve kuruqluqtaki nişallarga zərbi berişte şildildiğen oq doğrularının setilişinin tizlişi diğallıqını bildirdi. Bayanatı yana adetiki koral yutkashinin mümkirliki ve bu kademlerinin iki devletinin müdafiye hemkarlıqını çoğunqurlaştırıştaki muhim buruluş noktası bulu diğallıqı oturgu koyuldu. Prezident Joe Biden hükümeti 2021 yılı Riyad hükümetinin Yemen'deki İran kollavatkan Husi karşı elip barğan zərbi biriş hareketlerinin puralarının iğir talapetki ufçürüşünü keltürüp çıkarğallıqını ilgiri sürüp Riyad hükümetiga koral embargosu koygan idi. Hürmetli körmelerimiz, şuna kılıp bugünkü haberlerimiz müşerde ahırlaştı. Ertik programımız görüşükçe aman boğayızlar. Assalamu alaikum ve rahmetullah.